Herkese salam. Bugün mən sizi yeni illə təbrik etmək istəyirəm. Artıq mən bu videonu ayın 30-u çəkirəm və sabah yeni il olacaq. Və bu 2020 əlbəttə ki, hamımız üçün çox çətin gəldi. Əsasda ki, tələbələr üçün, yazıq tələbələr. Yəni, heç nə deyə bilmərəm. İnstituta gedə bilmədilər, institut həyatı yaşaya bilmədilər, ilk birinci kurs. Amma yenə də bu il əlbəttə pis bir xatirələrdən başqa da yaxşı bir xatirələrlə də yadımızda qaldı. Məncə belədir, mənim üçün şəxsən belədir və ümid edirəm 2021 hamımız üçün çox uğurlu olar. Hamımız 2020-də planlaşdırdığımız bütün planlarımızı yerinə yetirərik və mən şəxsən özüm çox şadam bu ilə görə. Bəzi əlbəttə ki məsələlərdə mən bu ilə nifrət edirəm, amma bəzi məsələlərdə mən bu ilə görə çox şadam, çünki bu il mən çoxdan arzuladığım bir işlə məşğul olmağa başladım. Yəni, mən YouTube-la məşğul olmağa başladım. Halbuki 2019-da başlamışdım, amma aktiv şəkildə bu il başladım. Çünki mən evdə olurdum və daha çox vaxtım olurdu YouTube-a video çəkmək üçün. Və mən çox şadam əslində ki, mənim belə boş vaxtım var idi və mən sizinlə öz fikirlərimi bölüşürdüm. 2021-də hamımıza çoxlu uğurlar arzu edirəm. Hər kəs üçün inşallah bu il daha yaxşı olar nəinki keçən il və mən ümumi deyirəm, siz artıq hədiyələrimizi hazırlamışsınız bütün qohumlarınız üçün və yaxud dostlarınız üçün. Şəxsən mənim üçün ən böyük hədiyəni siz elədiniz. Mənim üçün siz artıq 1000 nəfərsiniz və mən buna o qədər şadam ki, mən heç vaxt, yəni yuxumu, yatsam yuxuma girməzdi ki, mən nə vaxtsa YouTube-a video çəkməyə başlayacağım Azərbaycan dilində və mənə 1000 nəfər baxacaq. 1000 nəfər mənim üçün, mən dedim 100 nəfər baxsa yenə, yəni ki, sevinəcəm. Amma siz artıq 1000 nəfərsiniz və bu məni, hətta 1000-dən də çoxsuz və bu məni o qədər sevindirir, siz heç bilmirsiniz. Mən çox şadam, sizi hamınızı tək-tək çox istəyirəm. Yəni, çox sağ olun ki, varsınız, məni çox sevindirdiniz belə hədiyə ilə. Mən şəxsən gözləmirdim ki, siz bu ilin axırına kimi bu qədər olacaqsınız və gələn il inşallah daha da çox olarıq. Bizim məqsədimiz gələn ilə heç olmasa 5000 ya da 3000 olaq. Gələn ilin məqsədimiz bu olsun və bunun üçün çalışacağıq, həm mən, həm siz və çox şadam bu ilə görə. Əslində, bu ilin müsbət cəhətləri var. Ekologiya ilə məşğul olmağa başladım, yəni bunu tədqiq etməyə başladım və öz mağazamı da açdım, hansında ki, ekologiyanı dəstəkləyirəm. Həmçinin mən sizinlə tanış oldum, siz varsınız artıq həyatımda və bu il mən öz universitetimi bitirdim, yəni birinci semestri bitirirəm və mən çox şadam ki, bu il belə keçdəsində və bu il ən böyük, əlbəttə ki, bu ilin xoşbəxtliklərindən bizim torpaqlarımızın geri qaytarılmasıdır və bu müharibə ilk növbədə əlbəttə ki, müharibənin çox pis tərəfi də var, amma sonda yenə də biz qalib çıxdıq və mən çox şadam buna görə də. Hər kəsi bununla da təbrik edirəm, şəhid ailələrinə də başsağlığımı bildirmək istəyirəm. Çox sağ olun ki, mənimləsiniz 2021-də. Yenə görüşmək ümidi ilə. İndi isə mən sizinlə sağollaşıram. Sağ olun. Qaç dursan, orada nə inirsən? Çıxmaq istəyirsən. Miau! Qaç dursan, sizinlə sağollaşır. Gələn il uğurlar.